Bəsdir də Dilara, bəsdir. Əl çək mənim yaxamdan. Sən xəbərin var ki, sən bezdirmisən məni, ay arvad. Bəsdir, qutar, əl çək yaxamdan. Gecələr xorul deyirsən. Səhərlər dırdır dırıl deyirsən. Elə bil dirəli toqa qoşublar. Hadi bəsdir, əl çək məndən də. Dırıldadırsan ki, dırıl deyirəm da. Bir dediyimi eləyirsən, eləmirsən. Qızı dedim Hamletə vermə. Hə? Dedin, yox, yaxşı oğlandı. 2 litr içir, çır kravatın üstünə, atlanıb düşür, atlanıb düşür. Ona heç nə olmur. Ədə, belə insan tanıyırlar. Nə deyirəm, razılaşmırsan. Nə deyirəm, eləmirsən. Sənə dedim ki, o asvijiteli qazın üstünə vurma. Vurdun, neynədir, evi yandırdın. Dedim, atı hamamda saxlamaq olmaz. Razılaşmadın? Razılaşdın. Vəssalam. Sonra neynədir? Neynədir? Hamamı elədin tölə. Atı başladın orada saxlamağa. Yaxşı elədim. İndi hamamımız yoxdur. At orada duşla kimir, biz də vedrədə su qızdırıb kimirik. Dilara bəsdir, Dilara bəsdir. Yenə başladın dırdır dırıldamağa. At bezdirmisən sən məni. At görə sən özün yaxşısan. 80 yaşım var, düz əməlli sənsən. Ayaq ud elədim bir deyək ki, aerobikaya gedirəm, aerobikaya. Cəhənnəmə get. Başa bilsən nə var? Nə var? Boşayıram səni. Yığ zirzibülü, rədd ol dədəyon xarabasına qutardı getdi. Xaraba deyə-deyə dədəmin evini elədin xaraba. Dədəmdən qalma bir ev var idi. Dedilər plana düşür. Söhdülər. Dədəmin evi də qaldı xaraba. Diyan. Söz arasına söz qatma. O xarabanı hələlik qoyaq bir qırağa. Qoyduq. Deyirsən ki, güya ulduzu Hamletə mən vermişəm. Sən vermişəm. Ulduzu Hamletə kim verir? Sən. Yalançının atasına lənət. Mən vermişəm. Sən verməmsən sən. Ay qotaz. Bəs niyə səsimi çıxartmadın? O mən elə bildim sən vermişsən. Ona görə səsimi çıxarmadım da. Mən də verməmişəm. Bəs kim verir? Nə bilim, bəs onda qızı Hamletə kim verir? Mən nə bilim kim verir? Dedə deyir kim verir? Bilmirsən? Yox. Mən də bilmirəm. Yaxşı, ulduzu çağıraq. Ay ulduz! Abala, bura gəl görək. Nə oldu bəyəm ama? Gəl bura görüm. Bayırda nəş duyanmısın? Bura gəl, abala, bura gəl. Bura gəl görüm də. Bura gəl. Nə oldu bəy yenə? Nə olacaq? Səhərdən atonla dalaşırıq. Niyə? Ona görə ki, görək səni Hamletə kim verib. Ayman, mən hardan bilimi? Papadan utandım soruşmağa, səndən də ar elədim. Daha fikirləşdim ki, atam anam söz deyibsə, mən onların qabağında söz deyə bilərəm. Ola deyirlər, mən neyniyim? Yox, elə deyir, sən bir dəqiqə deyən. Bax, bu məsələni bu dəqiqə burada həll eləməliyik. Başa düşdün? Eləyək. Hamlet! Evdə də Hamlet. Evdə olar, eləyəkmi? Ay Hamlet! Əli! Bura gəl görüm. Yenə girib, yenə. Həll eləyək məsələni, bilək kimdən. Sən qoymazlar, nişan verməzlar. Bura gəl, bura, bura gəl, tez elə. Nə olur, tez elə görüm. Bura gəl. Hə, Qotaz. Eşitdin? Eşitdim. Qotaz dedi mənə ha. Ulduzu buna mən versəydim, qaynata deyərdi. Neysə, Hamlet, sən mənə de görüm. Ne? Bu ulduzu sən kimdən istəmsən? Hansı ulduzu? Baba, bu mənim kızım. He, bu. Zatdan, traktorist mehmandan. Traktorist? O kimdir da, traktorist mehman kimdir? Ha? Traktorist mehman sənə qardaşın. Mənim elə qardaşım yoxdur. Onda traktor sənin əyindir. Ey, özür istəyirəm ya. Mehman yoxdur, traktorist mehman. Onunla oturub yiyib içirdi. Mənə qayıtdı ki, Dilara da mənim bacım. O mənə dedi. Dedi ki, onun bir qəşəng qızı var. Mən də gəldim buna baxdım, düzdür, bəyənmədim. Bəyənmədim də, bəyənmədim. Hə, sonra da dedim, mehmana söz vermişəm, nə ayıram. Ona görə gəldim, aldım. Ay, dur, sən niyə etiraz eləmədin ki, bu Hamlet kimdir, nəçidir, məni ona niyə verirsiniz? Ay, mama, dedim, siz qərar verin, siz böyüsünüz də. Bir dəqiqə deyənə Hamlet. Bəli. Başa düşmədim. Sən məni traktorist mehmana görə almışsan, onun sözünə görə almışsan, hə? Biz hər gecə içib gəlib pəncərənin qabağında oxuyan kim idi, hə? Ay qız, mən hər gün kafedə yiyib içirdim, qotazlar. Mahnılar oxuyurdun, ne mənim üçün? O, yiyib içirdim, elə bir ki, kafe kəndinin o başında, evimiz də elə bir ki, bu başında idi də. Yiyib içirdim, oxuya-oxuya gəlirdim özüm üçün də. Mahnı oxuyurdum. Ahamet, yaxşı, biz pəncərənin qabağında səni sevirəm, səni sevirəm. Oxuyub deyən sən dördün? Yox. Yox, mən idim, mahnı oxuyurdum. Elə bil ki, süzün pəncərənin ağzından keçəndə o səni sevirəm sözü düşürdü süzün pəncərənin ağzına da. Nə ayırım, atom biraz evi o yanda kiksiydi. Səndən xoşum gəlmir sözü, səndən zəhləm gedir mahnının o sözü düşərdi süzün qapıya. Heç eybi yox. Mən nə qələt elədim bu ilə barışdım, nə qələt elədim. Küsərəm səndən, indi sən baxarsan. Gedərsən yenə o Məlik Məmməd kimi, qara qoçsan yatarsan, onu da bilərsən. Küsürsən, küsürsən, gözüm aydın, gözüm aydın. Bu yəqə Emin Girkətdə oturublar kafeydə, mənə gözləyəm. Geçdim olanın içində. Eminin də başda, sənin də başda. Geçdim, yürək, küşkürmək. Kül. Sən öləsən, atbaş. Atbaş ölürsən. Gördün neynədi? Neynədi mi? Neynədin? Bax, özümüz də dalaşdıq, onları da dalaşdırdıq. İndi onları necə barışdıracağıq? Ay arvad, sən narahat olma. O Məlik Məmmədin nağılı var, ha. O Məlik Məmmədin nağılında nə tər ki, o divin canı şüşənin içindədir. O Hamletin də canı,
Bax, bu şişənin içindədir. Sən belə elə, get ulduzla yaxşı bir süfrə açın, süfrə hazırlayın. Mən bu dəqiqə tez-tez gedib Hamleti yarı yoldan tutub qaytarıb gətirəcəm. Bu şişə boğsun sizi, boğsun. Bura bax, bundan belə mənə danışdırırsan, nə dindirirsən, zəhləm gedir səndən, cəhənnəm ol burdan. Dindirib danışdırma mənə, elə bax bu dəqiqədə. Hamlet, Hamlet, mənim başımı oynatırlar hamısı. Zəlləmiş, bütün əsəblərim oynayır. Bu heç vaxt düzələnmir. Düzələcək, ay bala, düzələcək. Birinci sənə ərin düzəlsə sonra o. Görsən ərin fəridir, düzələcək. Həh, gəl görüm. Gəl. Təsdiq eləmə, bax, adam ol, bax, gəl. Bax, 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 bax. Gəl, bax, gör nə qəşəngdir, bax. Hamısı səndir. Sənin canınsın. Gəl. Kes otur burada, otur. Bəh. Yox, sən otur orada. Narahat olma, baba, mən özüm süzəcəm sənin üçün. Həcəb, otur. Halal olsun, sən ona. Mən sənə nə dedim? Dedim, gedib onu qaytarıb gətirəcəm. Həh, bax, Hamlet. Gör nə deyirəm. Tələsmə. Ağıllı ol cinan. Özü yaxşı aparacaq. Sən mənim canım süfrəyə bax. Gör ulduzla anası nə gözəl süfrə hazırlayıblar. Araq burdan adama gəl-gəldir. Turşu oradan gəl-gəldir. Yekə oğlansa, bu cür süfrənin yerində vaxtında adam heç ailə dağıdar. Dağıdmaz. Dağıdmaz sənin üçün. Dağıdmaz. Qotaz. Bu deyirlər, bu gedə təbiətə, gedə dənizə, gedə mənzərəyə. Bunlar hamısı boş şeydir. Boş şeydir. Təbiət bax bula. Şir ver. Bura, ay lələ. Bax, bu nədir? Bax, bu təbiətin ən gözəl hissəsi. Şəlalə. Buna bax. Zimov. Bax, bu meşədir. Meşə, yaşıllıq, fikir ver. Bu nədir? Lalələr, gülsə. Bu nədir qaynana? Qar. Gəzir sənin üstündə xır. Sən canın, hala hər şey. Bax, bu zaxıska başqaş. Əsəsəm. Bu var, bu. Bax, bu biyaba bu. Biletirdir. Sən canın üçün. Mənim adamımız. Ölmürəm də turşuyunca. Sən canın üçün. Ay, Hamlet. Ay, canım. Niyə dalaşırsınız, ay baba? Gözəl ailəsiniz, uşağınız var, ayıb da axır. Ay, Dilara, görmürsən, özüm mənlə dalaşır. Mən onunla dalaşıram. Cavab qaytarır da. Barışıram. İntası bir yer şərtlə. Yaxşı. Buyur şərtüydü. Şərtüydü. Buyur, oğlum, de. Vicdəyəm. Mən şərtim neydi, mənim yadımdan sonra. Bir yer mən sözlə yadıma salım şərtim neydi. Bir yer Zimovdan. Bu yer. Nə gedər? Havaya var, hava dolub. Hava, yiyib içmək havası, niyə bu? Bir yer. Sənə kömək eləyim. Bir yer, xayiş eləyəm. Papaya bax. Bura. Necə getdi? Bal. Tramvay qapısına getdi. Didid! Yaxşı, düdüklü sonra eləyərsən, Hamlet. İndi şərtüydü. Şərtimi deyib ya. Papa, deyən qal səndə şərtüydü. Yəni deyib ya. Bir yer şərtimdən bir yer hərfi yadıma düşdü, A hərfi. Bir yerə sözlə. Fikirləşim də beyin, deyə bu. Bunu içirsən qan dövrən edir, fış. Ya, bu yenə işləyir. Bu da damara işləyir, bu sən nə danışsın? İç. Qaynata, bu da içirəm. Bütün yaxşı qaynataların sağlığına. Sağ ol, amma sən iç şərti yadırsan. Hədə, darıxma, nə? İç şərti. Yenə şərti. Eşi, bir dəqiqədir ya. Papa, bəs sizdə şərt mədmə, qutardım şeyləri də. Siz daha veririz, biz gəlir sizi barışdıraq. Birinci siz barışın, sonra biz barışarız. Yox, qızım. Birinci siz barışın, siz barışandan sonra biz də barışarız. Mən barışmayacağım, mama. Nə vaxt Hamlet hamının qabağında məndən üzr istəyər, düşər dalımca yalvarar, ondan sonra. Mən barışmayacağım. Ay, bala, tərsliyə eləmə. Barışmıram. Pa, üzr istəsin. İstəmirəm. Kakoyta keçəl qotazla, Dilarə barışacaqla mən üzr istəyəcəm. Yer gedir. Bir dəqiqə, Hamlet, səbrin olsun. Mən başa düşmədim. Mən siz barışasınız deyə gəlib bu zəhləm gedmişlə bir süfrənin arxasında oturmuşam. Bax, şey, barışmayacam səni. Belə oldu, Qotaz. Mən də ölmürdüm səninlə barışmaqdan ötürü. Cəhənnəmə barış, gora barış. Mən də gedirəm. Gördüyün bax, ağbirçək arvatdır. Güya sən bu cavanlara örnək oldun. 80 yaşın var, bir dənə söz deyən kimi acıq eləyib gedirsən. Bax, şey, bilirsən nə var? Barışırsınız, barışın, barışmırsınız, cəhənnəmə barışın. Mən də barışmıram, mən də gedirəm. Yaxşı, getdi. Hələ çəkin mənim yaxamdan. Hələ bir 50 vuraq da. Tarih mən də getdim. Yaxşı, qotar. Barışmırsın, cəhənnəmə barışın. Yaxşıyım da. Gedirsiniz belə, cənə gedin, cəhənnəmə gedin. Mənim dostum, bal da. Zimov, hamı getdi, amma sən mənim yanımdan getmədin. Sağ ol, bu hərəkətimə görə mən də həmişə sənin yanındayım. Öpürəm ağzımın padyomu. Buna bak, bundan gözəl şey var. Həyat, yaradıcılıq, edəbiyyat. Şeiriyyət hamısı buradadır. Bunu da içirəm. Bütün yaxşı qardaşların sağlığı. Uy, həyat.